Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləcilərimiz. Buyurun sizə Masalsız qəsəbəsində şəxsi tikili, 2 mərtəbəli, geniş həyət bazalı bir həyət evi təqdim edirəm. Sözün əsl mənasında bura həyət evi demək mümkündür. 5 sot torpaq sahəsində inşa edilmiş, 2 mərtəbəli, 5 otağlı şəxsi tikili evdir. Ev yəsi gücü satan qədər evi təmir eləyib. Həyətdə gördüyünüz kimi mənim qədər işlər qalıb. Yəni həyətin taməti falan belə şeylər qalıb amma bu dəyəqə hal-hazırda evdə yaşayış var. Yəni gir yaşa evdir, tam təmirli vəziyyətdədir. Bütün kommunal xətləri qaydasındadır. Ev yerdən kürsülüdür, sadəcə olaraq həyəti doldurublar. 5 sotda 5 otağlı həyət evidir. Masazıda Can Təpə deyən ərazidə yerləşir. Çox hündür, havalı bir yerdir. Marşrut xəttinə yaxındır. Burda Masazır da Can Təpə deyən ərazidə otel ateys var. Otelin düz arxasına düşür. Yəni dükana Bazara da yaxın yerdə yerləşir. Bu ərazini tanıyanlar buranın necə bir perspektivli yer olduğunu bilirlər. Ev gördüyünüz kimi 2 mərtəbədir. Hər bir tərəfinə keçmək üçün yer var. Baxın. Dörd bir tərəfinə keçmək mümkündür. Burada ehtiyat su çəni yığılıb və qoyulub, yəni anbar qoyulub burada. Keçək evin içində otaqları ilə sizi yaxından tanış edim. Əziz vəzizlərimiz, biz evin daxilindəyik, yəni dəhlizindəyik. Bura evin giriş hissəsidir. Evə girərkən belə bir görünüş var. Çox böyük bir sahəsi var. Koridor çox rahatdır, sərbəst gəzmə mümkündür. Sağ tərəfdə yerləşir e, evin hamam otağı, sanitar qovşağı və hamam otağı yerləşir. Daha içərisini göstərmirəm. Tam bildiyiniz qaydadadır. Bura ikinci mərtəbəyə qalxan pilləkandır. Sol tərəfdə mətbəx var. Onu sizə göstərəcəyəm. Bura Pəncərələrin altında kaldovkadır. Bax, belə bir geniş zalı var buranın. Ardan başlayıb qalacaq taraq. Zalın 3 işıq düşən pəncərəsi var. Üzəri şotqalanıb, şotqalarla bağlanıb. Baxın, belə bir zaldır. Çox geniş və uzun bir zalı var. O gördüyünüz qapı həyəta açılır. Yəni oradan bağa keçmək mümkündür. İstədiyiniz zaman oradan bağa keçə bilərsiniz. Baxın, bura bir-bir göstərim belə bir görünüşü var. Kəs evin mətbəxi ilə və digər otaqları ilə sizi yaxından tanış edeyim. Əziz izləyicilərimiz, bura evin mətbəx hissəsidir. Mətbəxinin yeri istifoldur, metlaqdır yeri. Baxın gördüyünüz kimi, tavan asma tavandır. Yəni, Bu bilənlər bilir keyfiyyətini. Mətbəx mebeli də yeni yığılıb, yəni təzədir. Demək olar ki, təzə kimi qalır. Çox səliqəli, yəni Həyət evi istəyənlər üçün tam ideal bir qaydada həyət evidir. Yuxarı mərtəbədə 4 yataq otağı yerləşir. Qalxan saevin otaqları ilə sizi yaxından tanış edirəm. Bura 2-ci mərtəbəyə qalxan pilləkandır. Bu gördüyünüz pəncərələr evə işıq düşmək üçün qoyulan pəncərələrdir. Deməli 2-ci mərtəbənin dəhlizini sizə göstərirəm. Baxın belə bir görünüş var burada. Yəni geniş koridoru var və otaqları da Göstərdim. Deyəndən qalxan kimi bir otaqdır. Buranın belə bir görünüşü var. Şkaf yollu bu da. 2 pəncərəsi var. Bütün pəncərələrin qarşısı açıqdır. Heç bir maneə yoxdur. Bura bir otaqdır. Maşallah, otaq problemi yoxdur bu evdə. Hər tərəfdə otaqlar var. Hər bir otağında işıq düşən pəncərəsi var. Bura digər bir otaqdır. Bu evin xüsusi bir özəlliyi var. Orda sizə videonu irəlileyen dəqiqələrində göstərəcəyəm. Yəni burada bu evi alıb istədiyiniz zaman həyətdə başqa bir ev tikə bilərsiniz. Yəni ölçülər ona imkan verir. Bura digər bir otaqdır. Keçək eyvanla sizi tanış edim. Eyvanla da fikirlərimi sizə çatdırım. Baxın bura evin eyvan hissəsidir. Bura bir geniş eyvan var burada. Vax əzizləyərimiz, o yaşıllıq gördüyünüz ərazi ki var, onun qabağı artıq yoldur. O yaşıllıqda ev tikib, üzün yol açmaq olar gələcəyində. İstəsaz buranın xotlarını ayıra bilərsiz. Yəni çox perspektivli, çox geniş, rahat bir həyət evidir. Qiymət də təcili olduğu üçün münasibdir. Yəni cəmi 133.000 manata deyilir. Real müştəri olsa, qiymətdə münasib endirim eləmək mümkündür. Evin qeyd etdiyim bütün E kommunal xidmətləri var, sənədlər qaydasındadır, torpağın çıxarışı var, evə birbaşa kubca alan adamın adına asılacaq. Kanalda hər qiymətə bina və həyət evlərimiz, torpaq sahələrimiz mövcuddur. Kanala abunə olmağı, videolarımızı izləməyi unutmayın.